Səfirliyimizə edilən silahlı hücum əks etdirən kadrlarda görünür ki, qapıda dayanan polis nəfəri cinayətkara qarşı heç nə etmir. Terrorçu səfirliyə rahat daxil olub, əli yalın insanlara avtomatla ateş açır. Bu hadisə bir çox suallar yaradır. Bu suallardan biri də səfirliyin mühafizəsi ilə bağlıdır. Səfirliklər necə qorunmalıdır? Bu barədə hazırlanan sujet izləyək. Bu səhər Tehrandan gələn xəbər eşidənləri sarsıtdı. Əli silahlı qatil əlini qolunu sallayaraq səfirlik binasına daxil olur. Səfirliyimizin əməkdaşlarından birini qətlə yetirir. İki nəfər isə yaralayır. Bəs qapıda dayanan polis caniyə niyə mani olmur? Səfirlik binaları necə qorunmalıdır? Bunu öyrənmək üçün Bakıda yerləşən bir neçə ölkə səfirliyinə üz tutduq. Hansı səfirliyə getdikcə öncə bizi hüquq mühafizə orqanlarının əməkdaşları qarşıladı və nə üçün gəldiyimizi soruşdu. Mən şəkil çəkmək, kameranın əsləkini qaldıqaldı. Səsəbət ərazisində və qaldıqaldı. Yəni, tək bura ait deyil, ha. Bütün diplomatik korpusu, Azərbaycanlarda olan səfirlik də eyni qaldı. Səfirliklərin binası sıradan bir yer deyil, bir bina, obyekt deyil. Ciddi mühafizə olunmalıdır. Onların əməkdaşları da və onların ailə üzvlərinin də həyatının təhlükəsini birbaşa cavabdehlik daşıyırlar. Beynəlxalq normaların tələbidir. Və Azərbaycan dövləti də, deyək ki, İran dövləti də, digər dövlətlər də həmin normaları tanıyıblar. Səfirliyin təhlükəsizliyini qoruyan polisin peşəkarlığı, çevikliyi, bacarıqları və qabiliyyətləri xüsusilə yoxlanılır. Onlara təlimatlar verilir ki, zərrə qədər də olsa təhlükə ehtimal olunan zaman ərazini bağlamalı və nəzarətə götürməlidir. Yeri gəlsə, qanı və canı bahasına da olsa səfirlik əməkdaşları qorunmalıdır. Görünür, belə təlimat qapıda dayanan İran polisinə verilməyib. Ümumiyyətlə, kənar maşının səfirliyin qarşısında park etməsi qeyri-mümkündür. Amma burada maşın parkdan o yana hələ bir çırpılır da, böyük səsə, hakiyyə səbəb olur, amma heç bir reaksiya olmur. Deməli, bu məqsədli şəkildə öz vəzifə funksiyalarını icra etmir. Səfirlik mənim ölkəmdə tamamilə kənar dövlətin mülkiyyətidir, orada onun bayrağı var. Onların təhlükəsini təpədən dırnağa təmin etmək mənim birbaşa vəzifə borcumdur. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın xarici ölkələrdəki diplomatik nümayəndəlikləri bir neçə dəfə radikal qrupların hücumuna məruz qalıb. Azərbaycan Xarici İşlər Nazirliyi bu hücumlardan sonra digər ölkələrə səfirliklərin mühafizəsinin gücləndirilməsi barədə xəbərdarlıq etmişdi. İran tərəfi də səfirliyimizə hər hansı hücuma qarşı tədbir görməlidir. Amma bu hadisə göstərir ki, xəbərdarlığımıza etinasız yanaşılıb. Nəzərə almaq lazımdır ki, beynəlxalq qanunvericiliyin tələblərinə görə istənilən səfirlikdə baş verən cinayətin məsuliyyətini həm də həmin ölkə daşıyır. Turanə Tağızadə, Əziz Əzizov, ATV Xəbər.